Yeni ilin gəlişi ilə əlaqədar dekabrın 2-sindən paytaxta metro stansiyaların çıxışlarında bayram çadırları quraşdırılıb. Hər il ənənəvi olaraq fəaliyyət göstərən bayram yarmarkalarında əsasən müxtəlif ölçülü şam ağacları, şaxta baba və qarqız oyuncaqları və müxtəlif suvenirlər satışa çıxarılıb. Rusiya, Türkiyə və Çin istehsalı olan şam ağacları fərqli qiymətə təklif olunur. Yarmarkada şam ağaclarının qiymətləri ölçülərinə görə dəyişir. Əlimdəki bu şam ağacı ən ucuz şam ağacıdır. Qiyməti 4 manatdır. Hündürlüyü isə 60 cm-dir. Ən bahalı şam ağacı isə bu şam ağacıdır. Hündürlüyü 1 metr 80 cm-dir. Qiyməti 160 manatdır. Bununla yanaşı bəzədilmə zamanı istifadə edilən şıxların qiyməti 3.18, zərlər 1.3, şaxta baba və qarqızın qiyməti isə 15-50 manat arasında dəyişir. Satıcılar deyirlər ki, məhsullar digər satış obyektləri ilə müqayisədə 10% daha ucuzdur. Hacan Qabərdi xanım çox gözəl, yaxşıdır. Gələnlə çoxdur, yaxşı qaldı. Qiymətlərimiz də normaldır, münasibdir. Baha satmırıq, cüzdür. Hər qiymətə, hər ölçüdə var. Məsəl üçün 2 manatdan, 3 manatdan başlayır, 7 manata, 8 manata kimi. O da böyüklüyünə, qalacalığına baxır. İçində məsəl üçün 6 dənə əli var, 24 dənə əli var, 8 dənə əli var. Yorka yığırsan, hər qiymətdə 50 manata başa gələn var, 60-a başa gələn var. 150 manata başa gələn var. Qiymətlərlə bağlı vətəndaşların fikirləri isə bir mənalı deyil. Necədir qiymətlər? Qiymətlər sizi qane eləyir? Qane eləyir, həm belə. Yeni-yeni ilə görə qane eləyir. Şey aldınız? Razı qaldınız qiymətdən? Bahadır. Münasibdir. O ağ yol qalaq quşuna gəlib. Hərəsində 10 manat belə. 5 manat skitka eləyirlər. Əlbəttə yaxşıdır. Hər kəsin öz büdcəsinə uyğun, yəni yaxşıdır stol yəni. Yolkaya baxmağa gəlmişik. Yolkanı maralandırırıq. Başqa yerlərdən nisbətən ucuzdur burada. Metronun 28 may gənclik, Nərman Nərmanov, neftçilər, inşaatçılar və azadlıq stansiyalarının yaxınlığında qurulan çadırlar bayram günləri bitənə kimi saat 9-dan axşam 21-ədək fəaliyyət göstərəcək.